Döş kəfəsində olan ağrılar müxtəlif xəstəliklər nəticəsində ola bilər. Ürəyə xas olan ağrı döş sümüyünün arxasında göynəmə olan ağrıdır. Bu ağrılar adətən fiziki aktivlikdən sonra əmələ gəlir. Ağrılar qısa müddətli olur, adətən istirahətdən sonra keçib gedir. Ağrılar sol qola, sol kürəyə, bəzən çənəyə, hətta sağ tərəfə ötürülə bilər. Mədə ağrıları da eyni göynəmə xarakterli ola bilər, amma fiziki aktivliklə heç bir əlaqəsi yoxdur. Bu ağrılarla yanaşı bəzən qarın boşluğu onda ağrılar, gəyirmə, spazm tipli ağrılar ola bilər və daha çox qidalanma ilə əlaqəli olur. Onurğa sütunundan olan ağrılar isə daha çox, yəni insan bədənini hər hansı bir tərəfə çevirdikdə ağrıların artmasından şikayət edir. Nevrozlara xasdır isə dərindən nəfəs aldıqda orada nəsə bir maneə kimi klinik şikayətlərlə özünü büruzə verir.